Milli Elmlər Akademiyasında sabahın alimləri 6-cı Respublika müsabiqəsinin açılış mərasimi olub. Müsabiqənin əsas məqsədi yuxarı sinif şagirdlərinə öz elmin alətlərini nümayiş etdirmək imkanı yaratmaq, onların arasından Amerikada hər il keçirilən beynəlxalq elm və mühəndislik sərgisində iştirak edəcək namizədləri müəyyənləşdirməkdir. Bildirildi ki, təhsil sahəsində aparılan islahatlar gənclərdə müasir düşüncə tərzinin formalaşmasına, onların tədqiqat yönlü fəaliyyətə cəlb edilməsinə istiqamətlənib. Müsabiqənin gənclərin elmə marağını artırılması, onların istedad, bacarı və potensialının üzə çıxarılması baxımından əhəmiyyətli olduğu qeyd edildi. Daha sonra sərgiyə baxış keçirildi. Məktəblilər müxtəlif sahələr üzrə hazırladıqları layihələrini nümayiş etdirdilər. Bizdə doğrudan da böyük fəxarət hissi yaradır. Çünki bunlar bu balaca, o incə işləri ilə böyük işlər başlanğıcını özləri üçün təsəvvür edirlər və o böyük işlərə, böyük nailətlərə, böyük kəşflərə demək olar ki, bir qədər hazırlıq mərhələsini keçirlər. Bu, əlbəttə, Azərbaycan təhsilində, Azərbaycan elmində böyük nailiyyətdir. Ölkəmizin 13 bölgəsindən 300-dən çox layihə təqdim edilibdir və müsvər heyəti tərəfindən qiymətləndirilibdir. Bu, ötən illərlə müqayisədə kifayət qədər böyük bir artımdır. Məsəl üçün, keçən il 250 layihə 9 bölgədən təqdim olunmuşdu. Mənim subyektiv rəyimə əsasən IT, kimya, fizika sahələrində, biologiya sahələrində təqdim olunan layihələr kifayət qədər maraqlıdır. Ötən il ümum təhsil məktəblərini qızıl və gümüş medalla bitirən 158 məzundan 38-i bu müsabiqənin iştirakçısı və qalib olub. Mən pambıqqan maşın düzəltmişəm. Bunun üstünlükləri nədir? Bu pambıqqan avtonom işləyir, yəni fermerin idarə eləməyi lazım deyil və bu pambıqqanın rütubət və temperatur sensoru var. Sabahın alimləri müsabiqəsi riyaziyyat, fizika, kimya, biologiya, tibb, ekologiya, mühəndislik, kompüter elmləri üzrə keçirilir. Layihənin qiymətləndirilməsi üçün aparıcı alimlərdən ibarət münsiflər heyəti yaradılıb. Xuraman Əzizova, Məhəmməd Cəfərli, Sərxan Daşdəmirov, Carçı.